Salam. Mən Kainat Tədris Mərkəzinin İngilis dili müəllimi Günnar müəllimə, sizi 22 -si Noyabr Kainat Tədris Mərkəzində keçirilmiş sınağın izahı ilə tanış edəcəm. Baxaq İngilis dili suallarına. 76-cı sualdan başlayırıq. Cümləni məçul növə keçirməyimiz istənilir. Burada biz o saat baxmalıyıq ki, cümlənin zamanı hansı zamandadır. Yəni əgər do və does köməkçi feillərimiz varsa, biz indiki məçul növün indiki zamanına ə, çevirməliyik. Burada biz A variantını çıxa bilərik çünki A variantında has var hansı ki indiki zamanı do does-ın köməkçi feili məçul növdə am is are olasıdır. Ona görə də biz burada vozu da çıxa bilərik. Sonra qalır bizə C variantı, D variantı, E variantı hamısında iz var. Gəl indi baxaq görək. Əgər bizim cümləmizin sonunda söz önü varsa, bu artıq tamamlığın sualıdır. Ona görə də bizim söz sıramız belə getməlidir. Köməkçi fel, e, demə, sual sözü, köməkçi fel, mübtəda, mübtəda gəlib, sonra əsas fel olmalıdır. Burda isə əksi nədir? Sonra D variantında sual sözü, köməkçi fel olmalı idi. Baxın, bu is gəlib burada durmalı idi. Sonra mübtəda, sonra isə əsas xəbər olmalı idi. Yəni E variantındakı kimi sual sözü, köməkçi fel, mübtəda, sonra isə əsas fel gələcəkdi. Yəni E variantı cavabımız olacaq. Pul. What is your money spent on? Sənin pulun nəyə xərcləndi? İndi ə, davam eləyə 77-ci sualın 77-ci sualda why do you think John is self-contained? Niyə düşünürsən ki, John özünə qapalıdır? Yəni qara qabax adamdır? Because he doesn't like to show his feelings. Çünki o hislərini çox da bürüzə vermir. You are right. Sən haqlısan. I have noticed that he is unwilling to express his opinions. Yəni o hislərini, fikirlərini, rəylərini çox da deyir, e, yəni ifadə etməyə tönüsüzdür, istəksizdir. Anvilink bilirik ki, tönüsüz istəksizdir. Demək də ona görə cavabımız B variantı olacaq. 78-ci sualda isə deyir ki, e, deməli düzgün cavablarımız, düzgün variantlarımız axtarılır. Qısa cavabdır və yaxud da e, tag question ola bilər. Burada çünki sual vergül var, varsa, bax burada vergül varsa və nöqtələr qoyulubsa, biz artıq variantlara baxmalıyıq. Əgər burada belə bir şey varsa, vergül olur. E, sonra isə aşağıda baxmaq, baxmalı olduğumuz əsas məqam nədir? Verilən cümləmizin əsas nəyini baxırıq? İnkardadırsa, inkardadırsa, demək ki biz əgər sual işarəsi varsa, inkara təsdiq götürəcəyik. Yox, əgər nöqtəli cümlədirsə, yəni nöqtə ilə tamamlanmışsa, Təsdiqə təsdiq, inkara inkar götürəsiz. Yəni qısa cavabdırsa, təsdiqə təsdiq, inkara inkar olur. Yox, vergüllü sualdırsa, yəni tag question ya da disjunctive question ayırıcı sualdırsa, o zaman əksinə olar. Demək, gəlin birinciyə baxaq. Burada nə və varsa da biz so ilə heç vaxt cavab verə bilmərik. Bu qısa cavaba aiddir. Naizə ilə cavab veririk və ya həm də nor ilə cavab veririk. Sonra ə, ikinciyə baxıram. Burda təs inkardsa burası təsdiqdir və sual işarəsi varsa cümlənin axırında biz bilirik ki bu tək questiondur. Yəni bir tərəfi təsdiq olanda bir tərəfi inkar və ya əksin olur. E, burdakı köməkçi feilimin has olduğunu hardan bildim bəs? E, George has never tried. Bax burda feilin 3-cü forması varsa, demək ki burdakı nədir? Has never tried Chinese food. Yəni ki, George heç vaxt Çin yeməyini edadımı sınamayıbdı. Yəni ikinci düzgün olacaq. Üçüncüsündə nor has my cousin doğrudur. Çünki burada inkardsa, qısa cavaba inkarla cavab veririk. Köməkçi felimiz də has disə, çox doğrudur. 4-cüdə e, Naizəyənin sual verə bilərik inkara. Yəni belə deyək də Naizəyənin cavab verə bilərik qısa cavab olaraq inkarı, amma köməkçi felimiz did olarmı? Xeyr. O did olardı nə vaxt? Burada apostrof is olmazdı. Tried eləcək. Keçmiş çağı zamanə aid olardı. Biz də did götürə bilərdik. 5-incisində səhvdir. Sol ilə gəlibdir. Sol təsdiqə cavab verir, inkarı yox. Bir də 6-incisi doğrudur. Çünki bura inkardısə, but ne deyir? Butun bir tərəfi digər tərəfinə həmişə nə olur? Zidd olur. Ona görə də burada George heç vaxt çün yeməyini dadnapaxmıb amma mən baxmışam. I bat I have, yəni həmin köməkçi feili həzi aya uzlaşdırıb işl işlədə bilərik burada. Yəni cavabımız oldu ki 3 6. İndi isə davam eləyə 79-cu testimizlə. Sual cümlələrinə aid bir şey görürük burada. Demək, what və who bilirik ki, cümlənin mübtədası da ola bilərlər, cümlənin tamamlığı da ola bilərlər. Amma heç bir halda özlərindən sonra isim gəlmir. Ona görə də baxın, məsəl üçün Hunun özündən sonra tutalım isim gəlmir. Ona görə də Hunu beyə yazmırıq. 1-ə cavabımız C olacaq. What is the right, e, demək 1-ə cavabımız C olacaq. What is the right way to iron a shirt? 1-ə C. Deyir ki, köynəyi ütüləməyin ən e, düzgün yolu düzgün yolu nədir ümiyyətlə. Sonra 2-yə a olacaq. Where did you leave my car keys? Sən mənim maşınımın açarlarını harda qoymusan? Sonra who is dediğimiz kimi cümlənin mübtədası ola bilər, tamamlığı da ola bilər. Burada cümlənin axırında sözünü görürsüzsə, demək ki bu cümlənin tamamlığına verilmiş sualdır. Sən kimdən qorxursan? Demək E burada əgər variantlarımız açıq olsaydı, bizim seçmək şansımız olardı. Məsələn, What book do you want to choose? Hansı kitabı seçmək istəyirsən? Bax, variant olaraq onu da yazardıq. Burada qapalıdır deyə bizə sadəcə bir şans verilir və biz onu belə deyirik. 80-ci testdə isə söz ünütü testimizdə prepositions Happenden sonra tu olacaktı. Yani Mike ne baş veriptir? Uh, Mike ne olubdur? He should be here. What has happened to Mike? He should be here. Yani diyor ki Mike ne olup diyor, sen o burada olmalıydı. He, his bag is lost. Onun uh, çantası itibdi. And he he accused my friend of stealing it. Accused. hər zaman nə ilə işlənir, o ilə işlənir. Ona görə də E variantı doğru cavabımız olacaq burada. 81-ci testdə isə felin icbar növünə aid bir testdir. Demək, have done getdən sonra burada sizin üçün bir dənə izah yaza bilərik. Have a get plus something, yəni cansız tamamlıq, felin 3-cü forması olacaq. Amma have plus someone olarsa tuusuz feil get plus someone olarsa tulu feil işlədəcəkdir burada. Yəni burada dress nədir? cansız tamamlıqdır. Ona görə də biz burada heç vaxt make makes deyə bilmərik. Yəni b ilə e qalır cavabımız. Burada isə ana tamamlığımız, yəni insan olduğuna görə biz have nə ilə işlədirik? Tusuz məsdər ilə. Sanki make-di burada. Baxın, make bura yazsaq necə işlədirsiz? Make-dən sonra tusuz fel. Ona görə də burada cavabımız B variantı olacaq. Burdakı səfi idi deyək, bunu götürə bilmərik. Ha, tərcüməsinə baxaq. You "Have you had your dress made?" Sən deyir, indi ki bitmiş zamandır. Sən deyir, ə, paltarını harda tikdirmişsən? It looks wonderful on you. Sənin üzərində gözəl görünür o. Oh, thanks. I had my mother make it. Anama tikdirmişəm paltarımı, yəni anama düzəltdirmişəm deyəcək. 82-ci testdə doğru ə, demək conjunction, yəni bağlayıcı axtarılır. I did the difficult job with pleasure. I çətin işi məmnuniyyətlə etdi. Amma burada digər tərəfdə cümlənin Birinci cümləyə zidd bir şey var. She didn't have enough time. Onun vaxtı yox idi. Demək ki, baxmayaraq ki Aylanın vaxtı yox idi, amma çətin işi ə, o ə, məmnuniyyətlə etdi. Asn because olan cümlədə dərhal ikisini çıxarsınız, çünki ikisi sinonimdir, ikisi də bir-birini əvəz edə bilər, çünki deməkdir. In spite of-dan sonra həmişə yadımızda qalsın ki, indi bunları bağlayıcılarda keçəcəyik. Noun, gerund və ya həmçinin pronoun istənər, amma heç vaxt cümlə gəlməz. Yəni, yəni burada mübtəda və xəbər varsa, siz in spite of yox, though, although götürə bilərsiniz. If indisə burada mənası olmayacaq, əgər deməkdi, çünki. Düzgün ə, tense form, yəni ki, zaman forması istənilir bizdə 83-cü testdə. In his use cavanlığında getdik hara keçmişə ona görə də keçmiş zaman lazımdır burada bizə yəni ki çox asan əslində bir testdir D variantı olacaq cavabımız çünki burada sırf bizə keçmişi göstərən bir zaman sözü var hansı ki in his childhood in his youth və s. keçmişi göstərir since zən isə indiki bitmişi göstərir ona görə də has achieved olacaqdır o deyir ki bu aktyor cavanlığında ilk tamaşasını oynayıb Və o vaxtdan bəri çoxlu uğur qazanıb, hələ də qazanmaqdadır. Ona görə də indi ki bitmiş zaman götürəcək ikinci tərəfə. 84-cü testin davam eləyək. Burada düzgün inkar cümlələr axtarılır bizdə. Don't let Ali behave himself childishly in public places. Yəni cümləmiz əgər əmr cümləsidirsə, onun qarşısına don't yazıb biz onu inkar edə bilərik. Uh, never let your friend who treats you down never cümləni özü inkar edib bilir. bilirsiniz ki, zaman zərfidir, inkar mənası var, heç vaxt deməkdir. Və burada deyir ki, mənasında uh, heç vaxt sənə güvənən dostunu yarı yolda qoyma. Never cümləni inkar elədi və başqa cümlə başqa inkar da yoxdur zaten. Bu inkarda işlənməz heç vaxt. Ona görə də bunu üçü götürmürsünüz. Neither you nor your tricky words will convince me any longer. Burda heç bir səhv yoxdur çünki naizə nor cümləni inkar elədiyi üçün özündən sonra eni alıb, yəni cümləmiz doğrudur. We expect Alia who is always selfish. Baxın, expectdən sonra gələn ikinci fel heç vaxt don'la, ümumiyyətlə don, məsdəri, məsdəri heç vaxt don'la inkar edə bilməzsiniz. Nə ilə inkar edirik? Not ilə. We expect Alia, who is always selfish, not to be self-concentrated in this situation. Biz gözləyirik ki, Aliya, yəni kim ki həmişə egoistdir, bu vəziyyətdə özünü düşünməsin. Davam eləyək 85-ci testimizlə. Biz bu testə baxanda variantda şərti görməsək belə sadəcə düzgün variant axtarılır. Amma baxanda bilirik ki, mübtəda xəbər uzlaşmasından söhbət gedir, yəni agreement. Baxın, burada hardan bilə bilərik? Bax, being honest and punctual are the best human qualities. Baxın, burada məsəl üçün bunu sildik. E, təbii ki, iki dənə sayılmayan ismin xəbəri cəm də ola bilər. Amma sizin əgər qarşıda, yəni cümlənin əvvəlində gerund varsa, cümləmiz gerund-dan başlayırsa, bunun xəbəri, bunun xəbəri həmişə tək də olar. Yəni bir gerundun xəbəri tək, çünki gerund sayılmayan isim kimi gedir. Ə, amma end ilə bağlımış ikinci gerundumuz olsaydı xəbərimiz ar ola bilərdi. Ona görə birinci sıfırdır. I'm not sure if playing billiards or doing exercise makes my brother relax. Deməli burada or varsa, and varsa, andə görə hər iki cümlə belə deyək də, cümləmizin mübtədası cəmsayılır və xəbəri cəm də olur. Amma or varsa, ordan sonraki ismə baxırsınız. Artıq burada bir dənə gerund görürsüzsə Bunun xəbəri tək də olacaqdı, ikincisi doğrudur. On dids make a sense. Baxın, this əməllər sözüdür. Uh, abstract, yəni mücərrəd olmasına baxmayaraq bunu saya bilərik. Ona görə özü cəmdə olarsa, felində s olmaz, feldə s biliriki, tək xəbərdir. Ona görə 3-cü də səhvdir. Uh, the ship of the belongs to these villagers. Demək, burada s olsaydı, s olsaydı biraz səf çıxardı. Niyə? Çünki burada burada o kəndlilərə aiddir. Bir qoyun yoxsa çox qoyun. The sheep burada çoxluq bildirəcəkdi. Ona görə də felin axırında s yoxdur. Amma desəydim ki, the sheep ofə belongs to this it the z villagers belə olsaydı doğru olmuş olardı s ilə. Ona görə də the article-nı görəndə e, qərar vermirik. O saat gedib digər cümlənin digər üzlərinə baxırıq. Baxırıq tərcüməyə. Əgər orada tərcüməmiz e, tərcüməmizdən belə alınırsa ki, burdakı qoyunlar cəmdir, demək ki, felimizin axırında s qoymayacaxıq. Yəni ki E 3 4-cü cümləmiz də doğru olur. Oradakı qoyunlar o kəndlilərə aiddir. The United Nations haven't been successful in solving several issues. Baxın burada The United Nations bir təşkilatdan gedirsə söhbət, söhbət. Demək, əh xəbərini təkdə verəcəksiniz. Çünki burada ə demək bir təşkilatdan gedəcək. Axı s ilə bitməsinə baxmayaraq söhbət bir təşkilatdan, bir ölkədənizə. United States də belədir, the United Arab Emirates də belədir. Yəni bunların hamısının xəbərini təkdə verərsiniz. Çünki bunlar təşkilat ölkə olaraq bir təşkilat, bir ölkə sayılırlar. Ona görə də burada cavabımız 2 4 olacaq. İndi isə gəlin baxaq mətnimizin tərcüməsinə. Karl Benz from Germany is considered to be inventor of the uh, first practical modern automobile. Karl Benz Almaniyadan olan Karl Benz ilk praktik müasir avtomobilin uh, ixtiraçısı sayılır. Benz was born in 1844 in Germany. His father died in, a, in an accident when Benz was 2 years old. O 1844-cü ildə Almaniyadan doğulub. Onun atası o 2 yaşında olar kən qəzada, eee, həlak olub. All the river poor Benz mother supported him so he graduated from the university and became a mechanical engineer. Bachmayraq ki onlar deyək əsibdilər, benzin anası onu dəstəkləyib, o universitet bitirib və mexanik e, mühəndis olubdur. Uh, Carl Benz created the world's first practical gas-powered three-wheeled car in 1885. 1885-ci 1885. Carl Benz ilk dəfə, ilk, yəni dünyanın ilk praktik gaz uh, ile ilə idarə olunan üç tekerli maşınını ixtira edib. But nobody took much notice of it until Benz's wife Bertha and his two young sons borrowed the car without asking. Ancaq bunun heç kəs fərqinə varmırdı, ta ki, 2 yaşlı oğlunu e, onun yoldaşı Berta 2 daha doğrusu 2 e, balaca oğlu ilə onun maşınını soruşmadan götürüb aparanda, yəni ona kimi heç kəs bunun fərqinə varmayıbdı. They drove a long journey to see grandma. Onlar nənəyə baş çəkmək üçün, nənələrinə baş çəkmək üçün uzun bir yol gediblər. Yəni maşınıla Berta had to make some repairs. Ə demək, repairs along the way, Berta bir neçə ə, demək, təmir işləri eləməli olub yol boyunca. This journey which was successful showed Benz how to improve the car. Ə demək, bu səyahət ə, hansı ki, dir uğurlu alınmışdı, yəni gedib gəlməkdə. Benz göstərdi ki, maşınını necə inkişaf etdirməli. It also demonstrated to doubtful public that automobiles were useful. Bu həmçinin, eee, demək şüpheli, yəni şübhə edən ictimaiyyətə göstərdi ki, avtomobillər, yəni ki, bu benzin avtomobilləri faydalı idi. Karl Benz officially registered the three-wheeled motor car known as a Motorwagen in 1886. Karl Benz rəsmi olaraq 1886-cı ildə Motorwagen adı kimi e, öz üçtəkərlı maşınını Ə, registrasiyadan qeydiyyatdan keçirdi. Soon he began developing successful four-wheel cars and by the start of the 20th century was the world's leading car maker. Ə, tezliklə o 4 təkərli maşınları ə, inkişaf etdirməyə başladı və 20-ci əsrin başlanğıcında demək dünyanın aparıcı maşını idi. Uh, dünyanın aparcı maşın düzelden insanı idi. Benz died in 1929 just two years after Karl Benz and uh, the fellow car maker Daimler's companies joined and formed the Daimler Group, the manufacturer of the Mercedes-Benz. Ben died ile uh, demek cavan maşın düzelden Daimler uh, group şirkətinilə birləşdirəndən sonra öz şirkətlərini elə 1929-cu ildə, yəni o birləşdirəndən 2 il sonra ə, rəhmətə gedib vəfat edib The manufacturer of the Mercedes-Benz, yəni mahm manufactur açısıdır bu Mercedes Benz Mercedes-Benz manufactur açısıdır Daimler Group, yəni İndi isə baxaq 86-cı sualda nə istəyir? Yanlış cavabı istəyir. Demək, burada Bertha asked Ben's permission to borrow the car. Bertha, eee, deyir ki, onun maşınını almaq üçün icazə istədi. Belə bir şey deyilmir orada, çünki orada eee, dedi ki, he she borrowed his car without asking. Yəni soruşmadan götürdü. Necə icazəsiz. 87-ci suala baxaq. Mətnə əsasən doğru cavabı tapın. What did the journey made by Ben's car show him? Demək, bensin maşını ilə edilmiş səyahət ona nə göstərdi? The journey showed him how to make his car better. Səyahət ona göstərdi ki, maşını necə daha yaxşılaşdırmalı və ya inkişaf etdirməli. 88-ci testə baxaq. Düzgün cavab axtarılır. People didn't pay any attention to Benz's three-wheel car until it was driving a long way successfully. Benz e, insanlar dir Benz-in maşınına, üç təkərli maşınına, eee, əhəmiyyət vermirdilər, yəni diqqət yetirmirdilər ta ki o uzun yolu uğurla gedib gələndən sonra 89-cu testdə isə mətnə əsasən nə haqqında olduğu soruşulur. Karl Benz və onun önəmli, eee, ixtirası haqqındadır. 90-cı testdə hmm. How was the Daimler Group formed? Daimler Group e, necə formalaşdı? As a result of joining two component companies before whens died, bens ölməmişdən əvvəl iki şirkətin birləşdirilməsi yolu ilə ə, demək quruldu. İndi isə dinləmə blokunda olan suallarımıza baxaq. What happens if you don't get enough sleep? Ə, əgər kifayət qədər yuxu almasanız nə olar? Randy Gardner universitet tələbəsi ə, abuştaux yeni universitet tələbəsi bunun axtarıb tapmaq istədi. O e, dizayn etdi bir dənə eksperiment, yəni ki təcrübə, e, demək yuxusuzluğun effekti haqqında e, məktəb e, şeydi layihəsi üçün. Demək, with Dr. William Semant from Stanford University and two friends watching him carefully. Bu yəni həkimin müşahidəsi altında baxın bu həkimin müşahidəsi altında doktor Samantha və ə, universitetdən də 2 dinə ə, dostu ilə ə, Gardner 264 saat 12 dəqiqə ayaq qalıbdı. 11 gün və 11 gün və gecə yuxusuz gecə deməkdir. Bəs Gardnerə necə təsir etdi onun yuxusuzluğu? 24 saatdan sonra, yuxusuz 24 saatdan sonra Gardner başladığı deyir, oxumaqda və televizora baxmaqda çətinlik çəkməyə having trouble. E, demək, şəkillər və sözlər və şəkillər artıq dil bulanıxdı, blurry, bulanıq və ya da dumanlı. By the third day, 3-cü günə kimi o artıq deyir, əlləri ilə bir şey etməkdə çətinlik çəkirdi. 4-cü günə kimi Gardner artıq gözünə görünməyə başlayırdı bəzi şeylər halüsinasiya görünməyə başlayırdı. Məsələn, o deyir, e, küçə işarəsini görəndə, yəni ki, yol nişanını görəndə o düşünürdü ki, o insandır. He also imagined he was a football, famous football player. Hətta düşünürdü ki, təsəvvür edirdi ki, özü e, məşhur futbolçu e, idi. Deməki, Yaxınlaşan 2-1 neçə günə Gardnerin deyir, ə, nitki də artıq dili topuq çalmağa başladı, belə bir şey deyək, slurt o deməkdir, yəni kəkələməyə başladı. İnsanlar onu başa düşmürdü. O həmçinin deyir, bir şeyləri yadına salmaqda da çətinlik çəkirdi. 11-ci günədək isə, 11-ci gündə isə Gardner artıq deyir, bu saymaq testindən keçə bilmədi. Sonra, ə, testin ortasında o sadəcə ə, day saymağı dayandırırdı, yəni yadına sala bilmirdi rəqəmləri. He couldn't remember what he was doing on 18-ni xatırlamırdı. Gardner nəhayət ki, yatmağa gedəndə 14 ə, saat 45 dəqiqə yatdı. Sonra ikinci gecədir o 12 saat yatdı, üçüncü gecə isə o 11 saat ə, və beləlikdə 1 1/2 hours on saat yarım yatdı və 4-cü gecəyə isə o normal yuxu rejiminə qayıtdı. Hətta baxma hətta baxmayaraq Gardner tez çaq aldı, sağaldı. Alimlər inanırlar ki, eee demək bu yuxusuz gəzmək çox təhlükəlidir. Mətn əsasən nə haqqındadır? Təbii ki, yuxunun önəmi haqqında da ona gözə importance of sleep deyilirik burada. 92-ncisində isə mətn əsasən demə yuxunun kifayət qədər yuxu almağın mənfəətlərindən biri odur ki, one can concentrate on the work properly. Um, hər kəs işi üzərində yaxşı konsentrasiya ola bilər, yəni diqqətini topla bilər. 93-də isə complete the sentence according to the passage. Mətnə əsasən cümləni tamamlayaq. Bir gündən sonra Rand the Gardner bir gün burada baxın belə yazılıbdı 24 hours without sleep Gardner started having trouble with reading and watching television in the Galon tapax had a problem with problem with seeing words in paper and pictures and TV as they weren't clear enough dig ona görə də 93 də deydi cavabımız 94-cü testdə isə nəyin adı çəkilməyib mətində the date when Gardner Gardner had the experiment Demək, orada hər şeyin adı çəkildi. Bir də nə baxın burada m, tarixini deməyiblər. Yoxsa ona kömək edən insanların, insan adını çəkdilər. Alim kömək edirdi orada. Doktor, professor, doktor Samand. Sonra o necə bax bu yuxusuzluğu təcrübədən keçirərkən necə hiss edirdi? Hamsını bayaq da danışdıq. The duration of sleep he had there experiment. Demək, ə, hə bu təcrübədən sonra yuxu nə qədər yatdı ondan deyibdi the reason why he wanted to have this experiment e, niyə bu təcrübəni aparmaq istəyirdi onu da dedi ki yəni yuxu insana necə təsir eləyir ona baxmağa çalışırdı 95-ci testdə isə mətna əsasən doğru cümlələri seçindir doğru fikirləri seçindir Randy Gardner was university student when he did his experiment right e, sonra baxın birincisi düzgündür And during the experiment Gardner had ə, trouble speaking clearly. Yəni ə, artıq ə, təcrübə əsnasında o danışmaqda da çətinlik çəkirdi. Amma ikinci səhfdə deyir ki, eksperiment ərzində Gardner dey birinci saat yatırdı, deyir hər gecə səhfdir və onun dey 2 həftəsini aldı. Ə, bu eksperimentdən sonra 2 həftəsini aldı, deyir özünü bərpa etmək üçün. Xeyr ki həftə almadı. Orda 14 saat deyir, 14 saat, 2 həftə deyildi. Sonra gəlin də açıq testlər blokuna baxaq. Biz açıq testlər blokunda bir dəyəgə. Hə? Demək, burada nədir? Düzgün variant axtarılırsa baxırıq. Let each of the attendees use his own equipment. Let both of the attendees use their own equipment, let neither of the attendees use their use his own equipment. Olacaq cavabımız 1 3 5. Nie ovislər olmur? Gəlin baxaq. Birincisi olla his olmur. Ol onun the olardı. Çünki ol çoxdur, his təkdir. Every of olmur. Bilirik ki, everyone ayrı yazılsa, oflu birləşmə ilə işlədə bilər, amma burada törəmənin oflusu heç vaq olmur ona verdi burda 1 3 5 olacaq cavabımız. İndi baxaq burda çoxunuzun sualı yaranır ki, biz axı demişdik için xəbəri tək olsun, yəni yuzun axırında s yoxdur. Bu necə olur? Mürəkkəb tamamlıq keçmişik. Bilirik ki, letdən sonra ikinci fel heç bir s, ə, heç bir heç bir ə, formaya düşmür. Fel öz olduğu formada, yəni ki, tuzunu atırıq özünün olduğu formada işlədirik. Ə sualınız yaransa ki, bəs yaxşı iç his götürürük, həm də boss there götürürük. Bu o testə aidd ki. Orda baxın, bu sonuncu ismini sayılan tək olar. Sayılan tək olarsa, ich, his götürərsiniz. Nəzə his götürərsiniz. Boss, there, all, there heç vaxt götürməsiniz. Əgər sayılan cəm olsaydı, məsəl üçün places belə bir test TDK-da da var idi, dimdə, yəni onda artıq biz places görüb nə götürərdik? is his yox, naizə his yox, all there, both there götürərdik. Burda isə equipment sözü bilirik ki, avadanlıq, təchizat, ləvazimat deməkdir. Sayılmayan isimdir. Ona görə də hər üçü ilə işləna bilər. 97-ci testə baxırıq. Nə istəyir? Modal fel. Has in having yanında, hadin yanında əgər to varsa modal feldir. Has əgər to-dan ayrılıbsa və ya həzdən sonra isim gəlibsə, bu artıq modal fel ola bilməz. Need felinin özü inkar düzəldirsə və özündən sonra fel gəlirsə demək ki, modal feldir. 1 və 3 cavabımızdır. Amma need-dən sonra to gəlirsə artıq əsas feldir. Doğru cümlədir. Amma bizdən nə istəyir? Modal feli doğru cümləni seçin. Ona görə də 1 və 3 olacaq cavabımız. 98-ci testdə isə düzgün variantlar axtarılır. Biz bilirik ki, burada nədən söhbət gedəcək? Əvəzlikdən yeri göstərər. Bax, məsələn deyirəm ki, I have never been to the lands. Mən heç vaxt torpaqlarda, o torpaqlarda olmamışam. Demək, ikinci cümləni tərcümə etmək də yarar var. Çünki ikinci cümlədən artıq biz biləcəyik ki, orada və idi, witch idi, yoxsa in which idi, nədirsə. Mənim əcdadlarım yaşayııbdı, məskunlaşıbdı. Sual verirsiz, harda? Harda deyən kimi cavab çıxır. Baxın, which-ə e, də dursun, in which bir də və olacaqdı. Which zətf bir də ki boşluq qovaq olardı ki cümlənin axırında in olsaydı. Yəni sözü məkanı göstərən sözünü olsaydı. İndi baxaq 99-a. 99-cu testdə isə Aunt Rose was made. Aha. Burada bax mürəkkəb tamamlıq var. Was made varsa kifil arasında nə olmalıdı? Məçhuldə olarsa to olacaq. Kifil arasında mütləq yəni making qabağında, belə deyim, made-in qabağında sin noted watched observed felt bax bu kimi feillərin qabağında əgər to bi görsəniz, yəni amizar was were will be sonra have been has been had been demək ki, bunlar nədir? məçhul növdədirlər və məçhul növdülərsə iki feil arasındakı artıq bunların to'sunu qoymağı unutmayaq. Bir də 4-cü səhvdir burada. The teacher heard the students bu bizim tamamlığımızdır. Punish for their behavior ama herdən sonra to gəlmir axı. Ona görə də bax lay cavabımız lying və yax da lie. Uh, we saw the children soondan sonra ikinci fel necə olur? Ya dance ya dancing. Demək ki the children surprised by the clowns hamsı nədir? Tamamlıqdır. Tamamlığın təyini kimi gedir. Surprised children belə deyəcəksiz. I won't wantdan sonra ikinci fel necə olur? To ilə olur. Ona görə də I won't all parents devoting their existence to their children uh, to be happy deyəcəksiniz. Ona görə də burada baxın, uh, want varsa to olacaq, so varsa ing, dance ya da dancing olmalıydı. was made varsa to olmalıydı. Uh, heard varsa təulsuz olmalıydı. Ya məsdar forması ya da felisvet bir forması olmalıdır. Deməli baxaq 100-cü sualımıza. 100-cü sualımızda eccentric ə, qəribə deməkdir. Un conventional and slightly strange. Yəni birə a olacaq. Extravagant is, israfçı deməkdir. İsrafçı orada olacaq. Lacking restraint in spending money or using resources, embişlə yəni, istifadə etməkdə demək, həddən artıq israf edən insana deyirik. Bunu demək y olacaqdı. X isə həddən artıq çox deməkdir. Ona görə more than is necessary. Normal or desirable, arzulananın normaldan və ya lazımından çox olana israfçı, daha düzü heddən artıq çox deyirik. Yüzdə cavablarımız belə oluq: 1-a A, 2-yə E, 3-ə B. Və bununla izahın sonuna çatdıq. Ümid edirəm hər şey aydın oldu. Nə aydın olmasa, dərslərdə müəllimlərimizdən dəqiqləşdirə bilərsiniz. Təşəkkürlər.